-28, müsbət 4466. Belə deyəndə sadəcə rəqəm kimi səslənir. Bəs biz bu rəqəmlərin ölkənin taleyi ilə əlaqəli olduğunu desək, nə deyərdiniz? Sirri açmaq üçün gəlin süjet izləyək. Ən dərin nöqtə və göyün 7-ci nöqtə, yaxud da 4000 metrdən çox hündürlük. Qulağa baxməli gəlsə də aslında ve sizi məhz bu nöqtələrə səyahət aparacaq. Necə və hansı məqsədlər? Gəlin bir süjet izləyək. Ölkələr yeniləşdikləri coğrafiyanın ən aşağı. Bu film Ulu Öndərin Azərbaycan turizmində oynadığı roldan bəhs edir. Söhbət təkcə turistlərin cəlb edilməsi üçün əməkdaşlıqlardan və s. getmir. Burada məsələ həm də Azərbaycanın irsinin təbliğidir. Ekskluziv müsahibələrdən ümumili liderin bir çox tarixi mədəni abidənin qorunması üçün atdığı addımlar haqda heç yerdə eşitmədiyiniz informasiyalar seçilib. Onların bölüşdüyü informasiyaların bəziləri ilk dəfə idi ki, ictimaiyyət üçün açıqlanırdı. Biz onu qrafik surətdə çatdırmağa çalışdıq. Eyni zamanda mənim təhsil etdiyim Astığı 1926-cı ildən etibarən Azərbaycan dövlətçilik tarixinin audio, 1956-cı ildən etibarən isə vizual arxivini özündə saxlayır və biz bu arxiv nümunələrindən elə bu filmin istehsalında da istifadə elədik. Növbəti maraqlı məqam çəkilişlərin aparıldığı ərazilərdir. Ölkənin ən dərin və ən hündür hissələri. Çətinliklər, qarışıq duyğular peşəkar nəticəyə gətirib çıxarıb. Naxçıvanda maraqlı çəkilişlərimiz oldu. Ulu Öndərlə bağlı material çəkəndə. Deməli, 69-82-ci illərdə Ulu Öndərin istifadə elədiyi vaqondan biz də istifadə elədik. Çəkilişlərimizi orada apardıq. Bir anlıq həmin dövrə düşdü. Bazar üzünə qalxdıqda isə biz bir gün kampda qaldıq, orada -9-10 dərəcə və səhər saat 5-də durub zirvəyə qalxmaq üçün hər şey edir. Havanın soyuluğu, qar olmağı, havanın tez qar almağı qaydanda problemlər oldu və təzyiq problemləri biraz orada oldu. Çünki biz profesional alpinist olmadığımız üçün biraz problemlərimiz oldu. Daha bir önəmli məqam filmin məhz Ulu Öndərin 100 illiyinə həsr edilən turizm sammitində təqdim edilməsidir. Sammitdə Azərbaycan turizminin inkişafı üçün görülən və görüləcək işlər müzakirə olunur. Çıxışlarda bildirildi ki, turizm informasiya sisteminin fəaliyyətə başlamasından indiyənə dək sistemdə 792 turizm sənayesi nümayəndəsi qeydiyyatdan keçib. Mehmanxanaların ulduz kateqoriyaları üzrə qiymətləndirmə meyarlarına uyğun olaraq il ərzində ulduzlaşma üçün müraciət edən 173 oteldən 114-ünün auditi başa çatıb. Sammiti keçirməyimizin əsas məqsədi dövləti sənayeyə daha da yaxınlaşdırmaqdır. Hal-hazırda içərdə həm turizm agentlikləri, həm otellər asosiasiyası və onların nümayəndələri, eyni zamanda biz son dönəmlər artıq şərab turizminin inkişafına başladığımız üçün artıq bu ildən etibarən şərab turizm nümayəndələri də bizim tədbirdə iştirak edir və onlar da artıq biz sənayemizin bir üzvü kimi görürük. Təkcə yanvar-noyabr aylarında ölkəyə 1.890.000-dən çox əcnəbi vətəndaş gəlib. Əsas payı Rusiya, Türkiyə, İran, Hindistan, Gürcüstan, Pakistan, Özbəkistan, Qazaxıstan kimi ölkələrin payına düşür. Ümumiyyətlə baxsaq, əvvəlki ilin eyni dövrlə müqayisə edildikdə 30% artım vardır. Təbii ki, pandemiyadan əvvəlki dövrü biz müqayisə etsək, görərik ki, hələ də ümumi bərpa prosesi tam yekunlaşmayıb. Lakin yekunlaşması üçün bütün addımlar atılır. Regionların turizm potensialının effektiv istifadəsi üzrə 8 regional turizm idarəsi yaradılıb. Təbii ki, bu ili xüsus edən əsas məqamlardan biri də Xınalıq və Köç yolu mədəni landşaftı maddi mədəni irs nümunəsinin UNESCO-nun dünya irs siyasına daxil edilməsidir. Şübhəsiz ki, növbəti illərdə digər tarixi əraziləri də eyni tale gözləyir. Fidan Şakirqızı, Nicat Qasımov, ASTV Xəbər.